Namik Qursalı deyir ki, qəriblikdə yaşadığım ömrümü yaşayaydım qucağında kəndimin, yandıraydım alovunda özümü, alışaydım ocağında kəndimin. Qocalaydım, ağardaydım başımı, saqqalımı, kipriyimi, qaşımı. Keçirəydim baharımı, qışımı, yaylağında, qışlağında kəndimin. Həyatımdan, varlığımdan olmamış, ahıllığım saçlarımı yolmamış, çiçəklərim saralmamış, solmamış, sulayaydım bulağında kəndimin. Yollanaydım gedişləri gəzəydim, dolanaydım qayaları süzəydim, qoxlayaydım çiçəkləri üzəydim, yoxlayaydım oylağında kəndimin. Qursalıyam səsləyəydim elimi, iyiləyəydim, bəsləyəydim gülümü. Əcəlimi gözləyəydim, ölümü, tapşıraydım torpağında kəndimin. Namik Qursalı.